Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Fərəzov Yusin Esrarlı Mirzə Qubanın kəndində yaşayıram. Özündə məşğulluğa müraciət eləmişdir, mənə heyvan verir oradan. Dolanmaq üçün. 5000 manat pul yazıblar biznes planda. 5000 əvəzində verdikləri heyvan daha budur. Biri qocam aldı, bir dənə də yandığını görsə. Bir dənə bir cəniyə doğmuş düyədir. Bunlar ikisi də gələndə isə ayaqüstü ölürdülər. Nə qədər dava dərman eləmişəm, yedizdirmişəm, bir damızın da heyvan ayağa durub qalxıb. Hara da müraciət eləm, qətdiyi dərdə o harətsən diginə. Görün, həmin o 5000 manata bu heyvandan neçə deyilir? Bununla saxlayıb dolanmaq olar. Yağma alatlaki verəndə 7 aylıq boğazdır. Çünkü bir ayın 5 gündə, 6 gündə məndədir. Olanın deməyinə 8-9 aylıq boğazdır. Görün, bu heyvanın yerini var. Qoca bu daha, qotur heyvan, xəstə heyvan. Dügə də bu daha, balasını da görsə, balası da daha. Altında bir dənə çıqqılı balası. Bu da mənə. Daha verilən heyvanlar bunlardır. Xahiş edirəm, mənə baxın, bir tədbir görün. Bir də ümidimiz sizə qalıb. Müraciət eləmədiyimiz yerlərə qalmayıb.